Salam hörmətli izləyicilərimiz, sarayda bak bir dənə belə qəşəng qiymət ev çıxıb. Gözəl, şəxsi özünə tikilmiş 3 sotun içində. Hörmətli izləyicilərimiz, evin kupçası, torpağın kupçası. Amma belə bir dənə variantdır. Qəşəng nə bilim, həyəti, tam eti, əkin üçün yeri ayrılır. Paket şifi, bak super bir dənə variantdır. Sakit yerdi, suyu, qazı, işığı, evin də kupçası var. Qeydətə düşə bilərsiniz hörmətli izləyicilərimiz. Gəlin. Tanış olaq, burada klimatolu hidroforu qaydasında kombisi, bitminutkası, zaten her bir şeyi qaydasından apışıqda taxtıyla işləyirik. Ucuz bir qiymətə satılır, əlim yandı da satılır, bir evi əldən qaçırmayın. Yəni, mən səhə gedirəm, yəni bir evi əldən qaçırmayın. Gəl, bizi izləyiniz. İnşallah, Allah alanda satan, adı xeyirlisin. Keçirik, geniş bir, maşallah. Şəxsi özünə tikilmiş evdi, koridorun yeni təmirdən çıxmış evdi, bir də fibroptik interneti var. Baxa bilərdim, ən sürətli interneti, suyu, qaz işığı. Vav, vav, mətbəx mebeli yenidən çıxıb. Yeni, mətbəx ümumiyyətlə özü yenidən təmirdən çıxıb, baxa bilərdim. Qəşəng, abonələri zadı, hər bir şey qaydasında, mebellər hamısı qaydasında. Bax, belə bir dənə var yaptı, qapılarına qədər hamısı tezədir. Yəni, yeni təmirdən çıxıb. Son üzərindən baxa bilərdim, maşallah, genişdir. Geniş, geniş bir tane sanzeli var. Bak bir tane böyle var. Yap bir kılgızı götürün yandırın. Biz de izlerimiz. Bak bak gel burada yapabalık. Yer poldu. Aboylar zat kaydasında. Koşa taşla biçilir. Yani bir sözle 10 üzerinden 10 vermeye var buna. Özünüz kıymet verin hürmetli izleyin. Ama tələsin abi. Böyle evler bu kıymete kalmıyor hürmetli izleyicilerimiz. Hörmətli izləyicilərimiz, zalın keçirir. Vav, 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 hörmətli izləyicilərimiz, zalın genişliyi, öz sözün deyir interiyeri. Bir nəyə zəhmət olmasa baxa bilərik, hörmətli izləyicilərimiz. Yedin laqqı, zadı, aboylar. Şəxsi özlə ev tikilmiş ev bana, onun qoxusunu verir, iyin verir. Yəni, halallığla tikilmiş evdir. Kim də alacaq halallığını görəcək. Bax, yer də sakit yerdir, marşrut da 50 metrliyindən keçir. Buranın bir xüsusiyyəsi var ki, marşrut 50 metrlikdən keçir. Yəni bunu, yəni belə bir variant yoxdur ki, marşrut 50 metrlikdən keçsin. Bir yerdə yataq otağı burdadır. Döşəyə baxa bilərik. Super bir dənə variant görmək dizəcəyimiz. Qapını bağladıq. Döşəyə. Super. Yəni iki dənə yataq otağı, paneli, pəncərəsi. Evin yanından 2 metr arası var. Ucuz bir qiymətə satılır, təcili satılır. İnşallah yal ağızlarınız büyüsün, əlaqə saxlasın.